Aleykum assalam və rahmetullah və bərəkatuhu. Qardaş sual verir, deyir ki, ibadət etməyən birisi ağır xəstəliyə düçar olur və yaxud ağır yol qəzasına düşür. Həkimlər də xəstənin vəziyyətinin mənfi, sağalmaz olduğunu deyirlər. Həmən şəxs bu vəziyyətə düşdükdən sonra tövbə edərsə, onun tövbəsi qəbuldurmu? Yəni fikirləşir ki, onsuz da öləcəm də ən yaxşı tövbə edim. Yaxıcan, əgər insan bu halda, yəni xəstəliyə düşürsə və ya da yol qəzasını düşüb ağır vəziyyətə gəlirsə və hər bir halda sağdırsa, hələ ölməyibsə, onun ruh hulqumuna çatana qədər onun tövbəsi məqbuldur. Yəni, hətta o xəstəliyi nəzərə alıb belə, o xəstəlikdən qorxub, çəkinib, öləcəyini dərk edib, yenə də tövbə edirsə də belə, yenə də deməli, tövbə etməyi salir və tövbə etməyi də yaxşıdır. Buna misal kimi də çəkmək olar ki, Allah Rasulü sallallahu aleyhi və səlləm öz doğma əmisi Əbu Talib ölüm yatağında olanda hələ ruh hulquma çatmamış ona lə ilə ilə kəlməsini söyləməyini bildirir. Və deyir ki, lə ilə ilə dinən və bu kəlmə ilə də Allah dərgahında sənə şəfaətçilik eləyim. Və eyni zamanda Allah Rasulü sallallahu aleyhi və səlləm nə qədər yahudilərdən ölüm ayağında onun kəlmə işarəti dedizdirib onları deməli, İslama gəlməyinə səbəb olur. Və həmçində tövbə də bu cür axı. Nə qədər ki, insanın ruh hulqumuna çatmayıbsa, insanın etdiyi tövbələr, yəni səhidir və məqbuldur. Amma yox, ruh hulqumuna çatıbsa və günəş batdığı yerdən çıxsa, o zaman artıq tövbə qapıları bağlanır. Heç bir tövbə də qəbul olmur. Və bu cür xəstəliyə düşən insanlar da ola bilər ki, onun elə bu xəstəliyə düşməsi və xəstəlik səbəbindən tövbə edib düz yola gəlməsi ola bilər özü Allah Subhanahu taala ona bir nemət olsun. Ona bir nemət olsun və hər bir halda insan başına gələcək hər bir qəzada, hər bir sıxıntıda Allah Subhanahu taala həm sənə şükür eləməlidir. Və elədiyi tövbələr də o halda bəli məqbuldur. Və aleykum salamlar. Bibi Heybət məscidi belə baxanda məscid hökm deyil, ora məqbərədir, ora qəbristanlıqdır. Biz o məscidlərdən danışırıq, hansı ki, şər'i cəhətdən o namaz qılmağa heç bir problem yoxdur. Aydın axı, yəni misal üçün belə deyək də, Abu Bəkir məscidi, Ləzgi məscidi, İlahiyyət məscidi, Sur məscidi, Müşfi məscidi, nə bilim, digər yəni hansı ki, məsəl üçün Əcdəbə məscidi və s. hansıların ki, meçsin içində qəbir yoxdur və zahirən orada namaz qılmağa heç bir maniyyə yoxdur. Biz bu meçslərdən söhbət edirik ki, onlar hamısı eyni hökmdədirlər. Yəni, eyni statusdadırlar. Yəni, burada fərq eləmək olmaz ki, qalada qılaq, ləzgidə qılmayaq, müşvidə qılaq, ilahiyyətdə qılmayaq. Biz o meçslərdən deyirik ki, hamısı eyni statusda, eyni hökmlü olan meçslərdir. Ancaq hansı ki, meçslər orada bir və ya da birdən artıq qəbir varsa, o artıq orada şəri cəhətdən orada maniyyədir. Orada yəni biz təkfir zat fikirlərin qoyuruq qırağa. Bu şəri cəhətdən orada maniyyədir namaz qılmaq. İstər orada bir heybət olsun, istər qeyri, yəni məscid olsun. Onlar artıq məscid deyil, axı onun məqbərələrdir. Yəni günbəzlər, məqbərələr və yaxud və s. onun məsciddə heç bir aidiyyəti yoxdur axı. Yəni biz o məscidlərdən danışırıq ki, o məscidlər eyni statuslu, eyni hökmlü sayılır ki, hansı ki bu dövlətin tərkibində olan məsciddir və o məsciddə zahirən şəri cəhətdən namaz qılma heç bir problem yoxdur, maniyyə yoxdur. Aydındır axı. Aleykum əsəlatullah bərəkatuh. Sual belədir ki, yaratmaq sözünü işlətmək düzdürmü? Məsələn, verilişin yaradılmasında əməyimiz olub, yəni bu cür. Ümumiyyətlə, xican, yaratmaq sözü yoxdan var etmək deməkdir. Və bu da yaratmaq mütləqən olaraq Allah subhanahu taala aiddir. Çünki yaratmaq onu yoxdan var etmək deməkdir. Və buna da heç bir məxluq qadir deyil. Çünki məxluqlar hamısı özləri xəliq olunublar. Yaratmaq, yəni yoxdan yaratmaq Allah subhanahu wa taala aiddir. Amma isə hər hansı bir şeyi düzəltmək, icad eləmək, ortaya gətirib çıxarmaq, onu, bəli, bu isə məxluqat bunu eləyə bilər. Yəni, məxluqat yaratmır. Məxluqat Allahın verdiyi nemətlərdən nəyisə calayıb ortaya bir şey çıxarır. Eləcə də veriliş, yəni verilişi yaratmaq deyil, belə demək olar ki, verilişi ərzə gətirib ortaya çıxarmaq, verilişin meydana çıxması və yaxud və s. Yəni, çalışmaq lazımdır ki, yəni, bu cür kəlimələrdən istifadə olunsun. Çünki mütləqən olaraq yaratmaq yalnız
Allah Subhanahu taala aiddir. Çünki yaratmaq özü yoxdan var etmək deməkdir. Buna da qul qadir deyil. Bu Allah Subhanahu taalaya xas olan, Allah Subhanahu taala aid olan, yəni xalq etməkdir. O da yalnız Allah Subhanahu taalaya məxsusdur. Yəni yalnız Allah qadirdir ona. Amma insan isə Allahın verdiyi nemətləri nə isə bir-birinə düzüb qoşub ortaya bir şey çıxardılar. Yəni icad edirlər, sanki istehsal kimi edirlər və bu baxımdan. Və aleykum əsəlamətullah bərəkatı. Qardaş sual verir, deyir ki, bir insana pul verirsən, borca pul verirsən, o pul sənə qaytarmır. Və şəriət məhkəməsi olmadığına görə də məhkəməyə başvurmursan. Amma bəzi insanlar var, bunların işi pul söhbətləridir. Yəni, pulu alıb sənə verirlər, müəyyən məbləğ qarşılığında belə insanlardan yardım almaq olarmı? Həqiqətən səhv etmirəmsə, təxminən bir ilə yaxın olar. Əvvəl bu qardaşdan biri bu sual soruşmuşdu və biz də deməli Mədinə uşaqlarından göndərdik və onlar səhv etmirəmsə Şeyx Süleyman Ruhelidən soruşdular və Şeyx Süleyman Ruheli qeyd elədi ki, yəni əgər özü ala bilmirsə, başqa bir ala biləcək adama deyirsə və alıb qaytarırsa, hətta desə ki, mən alıb qaytarıram, müəyyən bir məbləğ də mənə oradan verəcəksən, bunu razılaşıb eləyə bilər. Yəni bu elə bir yaxşılıqda birbirinə yardımçı eləməkdir. Amma insan pul alan zaman həmən insana zərər yetirməli deyil. Yəni xəsarət zərər yetirməli deyil. Əgər mücərrət oturub danışmaqdırsa, danışıb eləyib pul almaqdırsa, bu olar. Amma onu belə şantaj eləməyi, qorxutmaq, nə bilim, ailəsinə təhdid eləmək filan besməkən, bu şeylər olmaz. Yəni şərt odur ki, həmən insana zərər verilməsin. Sadəcə otursun, bacarırsa danışsın, alsın və deməli, pul yiyəsi də müəyyən məbləğ həmən işin müqamində onlara verə bilər. Və aleykum əsəlamətullah və bərəkat. Qardaş deməli deyir ki, 6 ay öncə bir dənə erkək qoç aldım və onu böyütdüm. Niyyətim də onu deməli Qurban Bayramı günü Allah üçün kəsmək idi. Bəlhəm də deyir, Allah mənə deyir, övlad uşağı verdi və artıq mən 2 əqi kəsməli oldum və indi daha doğrusu kəsməliyəm və indi qalmışam belə, bunu əqi kimi kəsim, yoxsa qurban kimi kəsim. Deyir, çünki bunu əqi kimi kəssəm, yenə də əqim biri qalır, mən nə edim, mənə bu arada məsləhət edərdiniz. Əxıcan, əlhəmdülillah, Allah sənin niyyətin üzərində sənin əcri verir. Mələklər sənin əcri yazırlar bu baxımdan niyyətə görə və o ki qaldıysa sənin bir heyvanın varsa, həmçinin iki əqi kəsməlisənsə, sənin üçün yaxşı olar ki, o heyvanı əqin birini kəsəsən. Qoy sənin üzərində bir dənə əqiq qalsın. Çünki axıcan əqiqlə qurbanın fərqi ondadır ki, əqiq imkanın yoxdursa vacib deyil, amma əqiq boynunda qalır. Nə vaxt imkanın və olan kimi artıq kəsməlisən. Amma qurbanlıq elədir ki, bu qurbanlıqda imkan oldu, olmadı, kəsmədinsə, bu bir aydan sonra qoyunum var, mən qurban kəsməliyəm, belə bir lüzum yoxdur. Yəni, yoxdursa boynundan düşür, aydın da xızan. Ona görə əgər səndə heyvan varsa, onu iki əqiqin varsa, əqiqin birinin yerinə kəs və inşallah bir əqiqin borcun qalsın. Yəni, çünki o əqiq sənin üzərində haqdır. Hətta valideyn övlad üçün kəsmirsə, kəsmirsə də belə, övlad atasının yerinə əqiq kəsə bilər. Ona görə sənin üçün ən yaxşı hal olur, odur ki, sən həmən bu əqiqi inşallah Qurban Bayramı günü kəsəsən. Yəni, həm bayram günündə heyvan kəsmiş kimi olasan və həmçində əqiqin biri geçsin. Yəni, iki niyyətlə kəsmirsən, axı, yəni, əqiqlə qurban bir yerə niyyət cəm olunmur. Sadəcə, qurban bayramı, əqiqi qurban bayramı günü kəsəsən, həmçində belə həmən gün heyvan kəsilmiş kimi olasan, amma niyyətin səqiq niyyəti olsun ki, əqiqin biri də boynundan düşsün, biri qalsın. Aleykum əsəlamətullah bərəkatı. Qardaş sual verir hədisdə gəlib ki, Allah Rasulullah sallallahu əleyhi və səlləm saçını belə dəvə hörgüsü kimi hörükləyənləri, yəni arxadan hörük vuranlara qeyd edib ki, onlar cənnətin iyin bəyə duymayacaqlar. Yəni bunlar əbədi cənnətə girməyəcəklər, yoxsa necə bir müddətdən sonra daxil olacaqlar. Ümumiyyətlə, xıcan hədislərdə əgər vaid, yəni, hansı bir günahın müqabilində cəhənnəm vəd verilibsə və həmən insan tofid əhlidirsə, yəni, elədiyi günahdan asılı olmayaraq, onun son yeri cənnətdir. Bu, əhlüsünün etiqadıdır.
Əgər tam ki bir müsəlman asili ilə, fasili ilə, digər belə xarab, murdar əməllərlə məşğuldursa, o insan ola bilər ki, müəyyən hədislərə gəlsin ki, filan şey eləyən cənnətə girməyəcək, filan şey eləyən cənnətini duymayacaq, filan şey eləyən 70 il cəhnnəmini duymayacaq və yaxud və s. Əgər həmən insan tövhid əhlidirsə, yəni bu qadağanlar ona həmən müddət ərzində qadağanlardır. Yəni girməyəcək, yəni ibtidai haldan girməyəcək, duymayacaq, yəni ibtidai haldan duymayacaq. Yəni o əzabın, o əməlin əvəzini, cəzasını görəcək, yəni cəhənnəmdə görəcək. Ondan sonra təmizlənəndən sonra insan inşallah Allahın izniylə cənnətə girəcək. Yəni bu hədislər də bu cürdür. Əgər o cür, yəni saç hörgüsü ilə bağlı rivayətlər, onlar mömin qadınlar, müsəlman qadınlar aiddirsə və əlbəttə ki, onlar yəni ilkin mərhələdə cənnəti duymayacaqlar, görməyəcəklər. Ancaq cəhənnəm əzabını çəkəndən sonra isə əlbəttə ki, tövhid əhlinin son yeri cənnətdir. Aleykum əsəlamullah və bərəkatuhu. Qardaş sual edir ki, bir əxi mebel sexində işləyir, müdürləri cahildir. Deyir ki, sexə bankdan zakaz gəlir mebel yığmağa. Yığırlar mebeli. Əxinin sexdən aldığı maaşa bir qabahət varmı? Yəni haram maaş sayılır. Bir də ki, bankdan gələn mebel zakazını əxiyə yığmağa versələr, axı o mebeli yığsın. Ümumiyyətlə, qardaşım, o qardaş hansı ki, sən deyən kimidirsə, yəni bu cahil mebel sexində işləyirsə və əgər yəni bankdan sifariş filan varsa, qoy qardaş müdürlə danışsın, əvvəlcədən desin ki, mən ibadət əhliyəm, namaz əhliyəm və imkan varsa, yəni bu cür yerlər bankdır, filandır, nə bilim, barladır və s. hansı ki, birbaşa orada haramdan başqa bir şey yoxdur. Yəni o cür şeylər imkan varsa qoy sənə verməsin, yəni qardaşa verməsin sifarişləri, hətta qardaş da yəni günaha batmasın. İnşallah müdürünə bunu başa salsın Allahın izni ilə. Qəbul edərsə lap yaxşı, əgər etməzsə ən azından qardaş, yəni məcburiyyət qarşısında, yəni ya işdən çıxardacam, ya bunu yığmalısın deyib yığırsa da, o halda qardaşa bir qəbali odur. Çünki qardaş, yəni o müdürün işçisidir. Yəni o qardaş onun üçün bəlli deyil əslində ki, o kimi sifariş verir və yaxud da verməyib. Çünki orada müdür onu sifarişi deməli deməyə də bilər ki, adını, məqsədini deməyə də bilər. Belə halda o qardaşa bir günah yoxdur. Ona görə yaxşı olar qoy desin, əgər verməzsə, o işi başqasına verirsə lap yaxşı. Amma yox, yenə də öz dediyini elib eylərsə, qardaş ikrahla, yəni qəlimində ona ikrah eləməklə, nifrət eləməklə o işini yerinə yetirə bilər. Aleykum əs-salamətullah və bərəkatuhu. Qardaş sual edir ki, mayka ilə namaz qılmaq olar. Əxican, Allah Rasulu buyurub ki, kim çiyini açıq namaz qılarsa, hansı ki çiyinin üzərində heç bir şey yoxdur, onun namazı yoxdur. Lə salatil mən leysə fəhdikihi şeyun. Lə hədsin ləfisdə bu cürdür. Yəni, çiyinlərində bir şey olmayanın namazı yoxdur. Ona görə mayka da çiyini açıqlıq sayılır. Hətta maykadan böyüklərdə, hansı ki, belə deyim, qolunla qutaracağına qədərdir. O maykalarda ümumiyyətlə məhkruh sayıblar. Amma mücərrət kişilərin altdan geyindiyi maykalarsa, o ümumiyyətlə onda namaz qılmaq olmaz. Amma biraz maykadan uzun çiyinlər var, hansı ki, düzü qolu tutmur, yalnız çiyinin qutaracağına qədərdir. O maykalarda isə məhkruh sayıblar. Alimlər bəyənməyiblər. Yəni, müasir alimlərin o barədə fətvalar var. O mayıqada isə ümumiyyətlə qılmaq olmaz. Salamatullah, bərəkat. Qardaş sual verir ki, mən eşitmişəm ki, xurmanı tək sayda 1, 3, 5, 7 yemək, yəni tək sayda yemək sünnədir və buna əməl edirəm. Sual, bu sünnədə var, yoxsa bidətdir? Yaxıcan, ümumiyyətlə mənim yaddaşımda, nəzərimdə belə bir rivayət yoxdur və mən bunu heç bu illər ərzində ümumiyyətlə heç nə qarşıma çıxıb, nə də ki eşitmişəm, bilmirəm bu haqda bir şey, bilmirəm. Sadəcə bayram günlərində istər oruz Ramazan bayramının günündə hədislər var ki, Allah Rasulu bayram namazına çıxanda bir neçə xurma yedi ki, hətta oruz olmadığı insanlar bilsinlər. Və burada bir neçə xurmalar gəlib, amma konkret rəqəm gəlməyib. Konkret xurma sayı 7 ədəd xurma, o Mədinə xurmasına əcrübədən gəlib və kim onu səhər tezdən, ac qarına 7-dən əsini yersə, həmən gün onun heç bir seyir cadu təsir olmaz. Rəqəm yalnız onda gəlib, yəni mən bildiyim elmə əsasən. Amma kimsə konkret 1, 3, 5, 7 sünnədir deyirsə, hədis varsa, qoy hədisi bizə də göndərsin və biz də inşallah bizdə olan cahiliyi aradan qaldıraq. Aleykum, assalamu alaykum, rahmetullahi, bərəkatuhu.
Qardaş deyir ki, bilirik ki, hədislərdən də var gəlib ki, qurban kəsmək istəyən Zülhicay girənlərin qurbanı kəsinə qədər saçından, dırnağından bir şey götürməsin. Hətta bəzi rivayətlərdə gəlib ki, dərisindən bir şey götürməsin. Və mən nedir, səfərdə idim. Səfərdən qayıtdım və niyyətim də heyvan kəsmək idi. Amma səfərdən qayıtdım, unutmuşdum və dırnağım da uzun idi və bığım da uzanmışdı. Və dırnağımı tutdum və bığımdan biraz qısaltdım. Sonra isə xatırladım ki, həmçində Veysal qardaşın dərsinə də, yəni sual cavabında qulaq asdım ki, yadıma düşdü ki, mən onu eləməli deyildim. İndi qardaş deyir ki, mən günaha batmışam, yoxsa nə eləməliyəm? Ümumiyyətlə, Xıcan, heyvan kəsmək istəyən, yəni qurban günü heyvan kəsmək istəyən, Ummu Sələmə radiyallahu'nun rivayətindən gəldiyi kimi, dırnağından, saçından və bəzi rivayətlərdə, yəni nəsə dərisindən də bir şey götürməsin. Kimsə götürərsə, bunun üçün əlavə bir qəza filan bir şey yoxdur. Bu sadəcə həmən qurbanın daha gözəl formada kəsməyinin sünnəyə daha yaxın olmasının yəni əlamətidir. Yəni insan təsəvvürlə o saçlı, dırnaqlı halda yəni o heyvanı kəsməyi, bu sanki Allah spontan qarşısında onun daha rəzil, daha zəlil olduğunu yəni belə nümayiş elətdirir. Əgər bir insan unudub və yaxud da ki unudub saçından, dırnağından belə götürübsə də, onun üçün əlavə qəza, filan, günah belə bir şey yox. Sadəcə əməl sırf sünnə üzərində deyil. Yəni Allah Rasulunun yoluna tam tabe deyil. Allah yolun üzərində tam olan əməldən deyil. Amma qurban isə bəli, qurbanı salir və qurbanın heç bir nöqsanı yoxdur. Sadəcə həmən əməl xalis Allah Rasulunun sünnəsi üzərində deyildir. Aleykum assalam və rahmatullah və bərəkatuhu. Qardaş sual verir ki, sahabə deyiləndə kimlər nəzərdə tutulur? Ümumiyyətlə, Xıcan, sahabə kimlərə deyilir barədə çoxlu təriflər var mühəndislər tərəfindən. Amma bu əsrdə, yəni alimlərin çoxunun ən çox qəbul elədiyi və yaydığı rəy odur ki, İbn Həcər Rəhməhullahın rəyidir. İbn Həcər Rəhməhullah qeyd edir ki, sahabə o kəsdir ki, o Allah Rasulunu görsün və iman eləsin və iman üzərində də dünyasını dəyişsin. Yəni, Allah Rasulunu görsün və iman eləsin və iman üzərində də ölsün. Yəni, sahaba budur. İman etmiş Allah Rasulunu görsün, gözü ilə görsün. Yəni, bir dövrdə yaşamaq kifayət eləmir. Allah Rasulunu görsün, görüb iman gətirsin və iman üzərində də ölsün. Sahaba bu kəslərdir. Və aleykum, assalamu və rəhmətullahi və bərəkatuhu. Qardaş sual verir ki, yəni, iki nəfər namaz qılır, yəni biri imamda, bir digər ona qoşulub və üçüncü bir adam gəlib bunlara qoşulmaq istədiyi zaman deməli, birinin çiyninə vurur, yəni imamın yanındakinin çiyninə vurur və imam deməli, imamın yanındakı arxaya çəkilir və qoşulub namaz qılırlar. Deyir, bu əməl sünnət yoxsa bu bidətdir. Ümumiyyətlə, Xəzən, bu barədə mənim qarşıma yəni belə bir rivayət çıxmayıb ki, sahabələr, tabinlər, sələflər belə bir əməl eləsin. Yəni, Allah Rasulundan belə bir söz nəql olunsun ki, əlinlə vur, çiyinə çək arxaya və s. Sadəcə alimlər qeyd edirlər ki, yəni fəqihlər bunu araşdırıblar ki, yəni əgər insan gəlib namaza qoşulursa və iki nəfər varsa, o ya imamın belindən bir balaca qabağı itələyə bilər, əgər qabaqda yer varsa, yox, əgər qabaqda yer yoxsa, onda yanındakinin çiyindən vurub və yaxud da onun qolundan tutub onu iki addım arxaya gətirə bilər. Və bu iki addım ya imamın qabağa getməsi və yaxud da ki, imama qoşulan məmunun arxaya iki addım getməsi bu namazı batıl eləmir. Aydın da Xıcan, amma buna sırf bu sünnədir eləyin, belə buna mən dəlil bilmirəm. Əgər kimdəsə bu barədə rivayət varsa, qoy bizi də, inşallah bizə də göndərsin, qrupa da göndərsin, biz də faydalanaq, yəni bilmədiyimizi öyrənək Allahın izni ilə. Və aleykum, salamatullahi mərakatı. Mənə sual belədir ki, uşaqların tərbiyəsi ilə bağlı oxumuşdum ki, onları öz yaşlılarına nə isə götürməkdən çəkindirmək lazımdır. Almağın aşağılıq verməyin üstünlük olduğunu bildirmək lazımdır. Amma məktəbdən hər dəfə gələndə kimsə uşağa nəsə verdiyini görürəm. İstər qələm, istər bulka və s. Qadağan edinmi, qəti heç kəsin heçsinə götürməsin və ya xala uşaqları, bir bu uşaqları oynamadıqları oyuncaq, paltar və s. verir. Bu halda necə edək? Ümumiyyətlə, dində bəyənilməyən odur ki, insan kimdənsə nəsə istəsin. Desin, mənə onu ver, desin, mənə bunu ver.
Çünki Allah Rasulü sallallahu aleyhi ve sellem bir dəfə sahabilərə deyir, beyyət eləyin. Deyirlər, ya Rasulullah beyyət elədik. Bir də söyləyir, sahabilər bir də cavab verir, bir də söyləyir, bir də cavab verir. Və deyirlər, ya Rasulullah, biz beyyət elədik, amma nədən beyyət elədiyimizi demədən Allah Rasulü dedi ki, əllə təsəlun nəsə şeyə, insanlardan heç nə istəməyin. Və bu hədisi eşidən sahabə hətta qeyd edir ki, ölənə qədər heç kimin heç bir şey istəmədi. Hətta dəvənin belində, dəvənin qamçısı əlindən yerə düşdüyü halda belə, baxmayan ki, dəvənin oturmaq prosesi biraz uzun çəkir, buna rəğmən yenə o cür əziyyətlə o cür prosedurları keçib, yəni dəvəni otuzdururdu yerə və özü yəni götürərdi. Yəni bu onu göstərir ki, yəni istəmək yəni bəyənilmir. İstəmək bəyənilmir. Amma bu istəməyin müqabilində, yəni kimsə hədiyə verirsə, onu götürmək olar. Və bu hədiyə verilməsi eyni zamanda da məktəb uşaqlarının öz yaşlıları arasında olmağını dəlalət edir. Yəni əgər istəmədən sinif uşaqlar və ya da ki, məktəb uşaqları, bir sinif uşaqları bir-birinə nəsə verirlərsə, bunu götürmək olar. Bunu götürmək olar və həmçinin də bu məktəb uşaqlarının arasında da eyni zamanda da nəyisə istəməyi, kimdənsə nəyisə istəməyi uşağa, yəni qadağan eləmək lazımdır. Bunun aşağılıq olduğunu bildirmək lazımdır. Yəni, heç kimin heç nə istəməsin. Hətta ehtiyacı olursa da belə gəlsin evində, yəni onu istəsin, evində desin. Amma yox, öz aralarında bir-birlərinə sevərlərsə, bəli, bunu götürmək olar. Bunu götürmək olar. Çünki müəyyən məsələlər var ki, o məsələləri uşağa elə məktəbli yaşından onu təlqin eləmək lazımdır. Yəni, uşaq hələ yaşı az olarkən onu təlqin eləmək lazımdır. Amma sırf ki, sualda verilən ki, yəni, nə isə almaqdan, kimsə nəsə verirsə, onu götürməkdən çəkilmək lazımdır. Sözün həqiqi mənasında mən belə bir yəni, rivayət yəni, bilmirəm, eşitməmişəm. Və əksinə bildiklərim odur ki, əgər insanın nəyəsə ehtiyacı varsa və kimsə ona nəyəsə verirsə, yəni, götürmək olar. Bunu götürmək olar. Hətta ehtiyac olmasa da belə, əgər kimsə hədiyə verirsə, hədiyələr götürmək olar. Çünki Allah Rasulu sallallahu aleyhi ve sellem hədiyələr qəbul edərdi, hədiyələr götürərdi. Və eyni zamanda da Allah Rasulu da bir-birincə hədiyələr verir və bir-birincə sevin deyə hədisləri vardır. Bu baxımdan da əlbəttə ki, uşağa öz xalası oğlu, bibisi oğlu, dayısı oğlu və ya da sinif yoldaşlarının dostu və s. bir-birlərinə nəsə verirlərsə, qoy götürsünlər. Bu, onlar arasında ünsiyyəti daha da yaxşı eləyir, daha da möhkəmlədir və onları bir-birinə daha da çox sevdirir. Aleykümə salam, rəhmətullah, bərəkatı. Sual belədir ki, Qurban bayramının orucu varmı? Əgər burada, deməli, Qurban bayramına qədər tutulan orucdan gedirsə, əlbəttə ki, bu Arafa günüdür və yalnız o gün tutulur və o da, deməli, Zülhiccə ayının, yəni 9-cu günü nəzərdə tutulur. Amma bu Arafa günü aid olan orucdur. Amma sünnədənsə həmin ilk 10 günün, yəni bayram namazı olan günlərdə ibadət eləmək daha çox bəyənilir. Yəni oruc, zəkat, sədəqə və digər ibadətlər həmən bu 10 gündə daha çox bəyənilir və bu baxımdan da insan əgər imkanı varsa, bacarırsa, çətinliyi yoxsa, o zaman Zülhiccə ayının, belə deyim, 9-una qədər oruç tutub, sədəqə, zəkat verə bilər, ondan sonra digər nafilə ibadətlər eləyə bilər, ondan sonra xəstə ziyarəti, cənazə namazı və s. Yəni, bacaran qədər 9-a daxil olmaqla, həmən bu günlərdə ibadətin daha da artırsın.
Əgər yox, oruc tutmaq onun üçün, yəni ikisi, üçü, dördü, beşi çətindirsə, yəni işlə bağlı və ya da ki, hava ilə bağlı çətindirsə, heç olmasa ən tuta biləcəyi, yəni minimum tuta biləcəyi oruc, yəni Arafa gününün orucudur. Hansı ki, hədisdə Allah Rasulü buyuruyor ki, bir il keçmiş bir ildə insanın gələcək günahı bağışlanır. Amma bu da ayın 9-u daxil olmaqla olan, yəni oruclardır. Amma bayram günü isə heç bir oruc filan yoxdur. Çünki bayram günü Allah Rasulü sallallahu aleyhi ve sellem oruçma qadağan eləyib. Ona görə bayrama qədər oruç tutula bilər. Amma bayram günü isə sübh namazından sonra insan çimir, təmizlənir, ətirlənir, gözəl paltar geyinilir və meçidə bayram namazına gedilir və bayram namazı gün çıxandan sonra qılınır və sonra isə insan evinə dönür, heyvanını kəsir və həmən o günləri, növbəti 2-3 günü də insan yeyir, içir, bayramını keçirir. Aleykum əsəlamatullahi və bərəkatuhu. Şəriətə görə dul qadın kimə deyilir? Bizə məlum olan budur ki, ər vəfat edən qadın dul hesab olunur. Bəs boşanmış qadın necə dul hesab olunurmu? Ümumiyyətlə, ayrı-ayrılıqda deyirlər. Yəni, dul qadın əri vəfat etmiş qadındır, boşanmış qadın isə ərindən boşanmış qadındır. Amma ümumilikdə isə, əgər o qadının da boşanma iddəti bitəndən sonra, o da yenə yəni, dul qadın sayılır. Yəni, ümumilikdə dul anlamı genişdir. Bura həm boşanmış qadın şamil olur, həmçində əri vəfat etmiş, yəni qadın. Sadəcə isə təfsilatlı soruşanda ki, yəni nə olub onun ərinə, o zaman artıq qeyd olunur. Yəni dünyasını dəyişib ya da bacı boşanıb yaxud və s. Amma ümumilikdə isə bəli, bu dul qadın sözünün tərkibində həm boşanmış, həm də əri vəfat etmiş qadın daxildir. Aleykum əs-salamətullah və bərəkatı. Sual belədir ki, bir bacı soruşur ki, yəni, qonşumuz heyvan saxlayır, qatığı südü satır, əlləri bilir. Amma pendiri hazırlayıb, əlindən xəlvət satırsa, ala bilərəmmi? Və eyni zamanda başqa bir qonşu ərinin ev üçün, öz yeməkləri üçün aldığı pendiri əlindən xəlvət satır, düşünmədən bir-iki dəfə almışam. Amma daha sonra bu halda düşündükdən sonra məni narahat etdi, alıb yediyimiz pendirin xəlvət satıldığı üçün bizə alıb yeməkdə günah etmişikmi? Eyni insandan üzüm yarpağı da alıb qış üçün saxlamışam. Bundan qışda istifadə edə bilərəmmi? Ümumiyyətlə, ticarətin əsli halaldır. Necə Allah Subhanahu Quran-ı Kərimdə buyurur ki, Və həllallahu l-bəyyə və haramar riba. Allah Subhanahu ticarəti halal elədi və ribanı haram elədi. Sadəcə ticarətin haram olan forması var. Yəni, növü var ki, o növlərdə ticarət eləmək, yəni, haramdır. Amma burada isə, yəni, bacının soruşduğu, yəni, qonşu heyvan saxlayır və qatıq süd saxlayır və bunu yoldaşları bilir və pendiri isə hazırlayıb əlindən xəlvət satır. Yəni, əgər bir dəqiq bilinirsə ki, və yaxud da ki, həmən satan insan özü deyir ki, ərimdən xəlvət satıram, o zaman bildikdən sonra bunu tərk etmək lazımdır. Yəni, hansını gizlincə satırsa, onu ondan almaq lazım deyil. Çünki sən artıq bilirsən ki, bu ərindən gizlin bu neydir? Bu bir. Yəni, bildin yalnız o pendiri ondan almırsan, yenə də qatığı südü alırsan. Amma o ki, qaldıysa ikinci qonşu, yəni kişinin evə aldığı, özləri üçün yeməyə aldığı qadın həmən pendiri satırsa, və bunu da insan bilirsə ki, bu ev üçün alınır və özü bilir, yəni dəqiq bilir ki, qadın deyir ki, bunu yoldaşım alıb yeməyə, mən ondan xəlbəti satıram və bunu da bildikdən sonra artıq ondan almasın. Və bundan savayı, yəni üzüm yarpağıdır və qeyri hansı ki, həyat yoldaşı bilirsə, onları alıb ondan istifadə eləmək olar. Yalnız o, belə deyim, ərindən xəlvət və yaxud da ki, gizlincə evdən götürüb satdığı yəqin bilinən məhsullar ondan alınmır. Yəni, o cür insanlardan alınmır. Çünki bunlar insanı şübhəli hala gətirib çıxarır. Amma digərləri isə digər alınan və yeyinti məmulatlarını isə almaq olar. Aleykum əsələm və rəhmətullahi və bərəkatı. Bir bazı soruşur ki,
uşaqlar üçün kukla və ya hər hansı bir heyvan sapla toxumaq olarmı? Nəzərinizə çatdırım ki, göz, qaş, ağız, burun və s. sima qoymamışam. Əgər insanın, yəni həmin bacının toxuduğu o kuklalarda və ya heyvan formasında olan toxumalarında göz, ağız, burun, qaş filan, yəni üzdə olan bu orqanlar yoxdursa, o zaman o canlı sayılmır və onu toxumaq da olar, onun ticarətini də etmək olar və körpə uşaqlar o cür oyuncaqlarla oynaya da bilərlər. Yəni bu heç bir problem deyil. Problem olan, şübhəli olan, qadağana yaxın olan forma odur ki, oyuncaqlar ağız, burun, göz, qaş, yəni bu cür əzalar qoyurlar və sanki canlıya bənzəyir və belə oyuncaqlardan çəkinmək daha yaxşıdır. Aleykum əs-salamətullah, bərəkət. Sual verir ki, hacət namazı haqqında nə deyə bilərsiniz? Belə bir namaz varmı? Ümumiyyətlə, dinimizdə rafizlərin elədiklər ki, hacət namazı deyilən belə bir namaz yoxdur. Sadəcə sünnədə istixarə namazı gəlib və o da insan iki işin ortasında qalanda, yəni iki seçimin ortasında qalanda bunu alınmı, almayımı, bunu edinmi, yoxsa etməyimi, bu yaxşıdır, yoxsa yaxşı deyil. Bu baxımdan əgər insan iki işin ortasında qalıbsa, iki seçimin ortasında qalıbsa, bəli, o zaman istixarə edə bilər. Yəni, istixarə namazı qılına bilər. Buna istixarə namazı deyirlər, həcət namazı demirlər. İndi əgər rafizlər eyni həcət namazını əhl-i sünnədən götürüb istixarə adında deyil, həcət adında deyirlərsə və üslub qayda eynidirsə, elə həmən namazdır. Yox, əgər tam başqa bir namazsa və qılınma səbəbi də başqadırsa, o zaman belə bir namaz, yəni, əlhəmdülillah, biz dində tanımırıq. Yəni, həcət namazı adını belə bir ibadət tanımırıq. Aleykum əs-salamətullah, bərəkətullah. Bacı soruşur ki, İstihazə halında qüsül fərzdirmi, yoxsa dəstəmaz almaq yetərlidir? Alimlərin, yəni İslam alimlərinin, fəqihlərin ittifaq elədiyi rəy odur ki, qadın üçün fərz olan, vacib olan qüsül heyzdən təmizlənmə qüsülüdür, cənabət qüsülüdür və bir də nifas, yəni qüsülüdür. Bu üç halında qadına vacibdir qüsül. Amma digər hallarda isə, yəni alimlər ixtilaf ediblər və eyni zamanda bu ixtilaflardan biri də qadına istihaza halında olan, yəni qüsludur. Və istihaza halı o deməkdir ki, qadın heyzdən təmizləndən sonra ondan şəffaf, təmiz qan damcıları gəlir. Və bu barədə də alimlərin ixtilaf eləməyinə səbəb Allah Rasulü sallallahu aleyhi və sələmlə iki dənə hədisinin gəlməsidir. Və birinci hədis Həmlə bint Ceyşin hədisidir ki, Allah Rasuluna heyzli istihaza olduğunu bildirir və Allah Rasulu ona tövsiyə edir ki, zöhrünün əsrə bir qüsül alıb namaz qılırsan birləşdirərək, yəni bir qüsül alır, zöhr əsr üçün namaz qılır, məğrun işə bir qüsül alır, namazı birləşdirir qılır və sübh namazına ayrıca qüsül alıb namazı qılır. Bu hədisdə Allah Rasulunun tövsiyəsi, yəni qüsül almaqdır. Amma Fatimə bint Əbi Hubeyşin rivayətində isə Allah Rasulu ona deməli hər namaz üçün ayrıca dəstəmaz almağını bildirir. Düzdür, burada bəzi alimlər bu iki hədisin arasında elə cəm edirlər ki, bəziləri deyirlər ki, əgər sürətli formada, çoxlu formada istihaza gəlirsə, o zaman qüsül daha xeyirlidir və əgər az xırda-xırda gəlirsə, o zaman dəstəmaz daha yaxşıdır. Və Şeyx İbn Baz rəhməhullah qeyd edir ki, baxmayaraq ki, yəni vacib olmasa da istihaza qüsülü, amma ən yaxşısı və ən əfzəli əlbəttə ki, qadın üçün qusul alıb, istihazanı qusul alıb namaz qılmaqdır. Yəni, zöhr əsrə bir qusul alır, birləşdirir qılır və məğribdən işə bir qusul alır, birləşdirir qılır və sübh namazından isə ayrıca qusul alır, yəni qılır. Bu ən yaxşıdır, amma bunu etməsə də, qusul olmasa da hər namazı ayrıca dəstəmaz alıb namazını qıla da bilər. Sadəcə, şeyx ən əfzəlini, ən yaxşısını tövsiyə edir.
Aleyküm assalam ve rahmetullahi ve berekatuhu. Bir bacı sual verir ki, her ay maaş aldıqda onun zəkatı verilməlidir. Verilməli isə nə qədər verilməlidir? Ümumiyyətlə, insan hər ay maaş alırsa, bu barədə alimlərdən, yəni deyənlər var ki, o ay bayı aldığı maaşa görə zəkat verir. Amma şərt budur ki, onun aldığı maaş zəkatın həddinə çatmalıdır. Yəni, məbləğ 85 qram qızıl dəyərində olmalıdır. Hətta müasir alimlərdən, səhv etmirəmsə, Şeyx İbn Üsteymin rəhməhullah da qeyd edir ki, əgər aldığı maaş onun deməli, zəkat həddindədirsə, o zaman bəli, ildə bir dəfə həmən o maaşından deməli, 40da birini zəkat çıxartmalıdır. Əgər ki, maaşı 85 qram qızıl dəyərinə çatırsa, Amma yox, onun maaşı 85 qram qızıl dəyərinə çatmırsa, aşağıdırsa və zəkat miqdarına düşmür və buna görə də ona zəkat da aidiyyəti olmur. Amma yox, maaşını alıb toplayırsa və bir ildən, iki ildən sonra 85 qram qızıl dəyərinə çatırsa və artıq çatdıqdan sonra, həmən məbləğə çatdıqdan sonra üstündən bir il keçdikdə artıq ona zəkat verməlidir.